Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Ülkede, ülke içinde Azerbaycan'a, ülkemize karşı olan münasibetler müstesinde meselelere dikkat çekeceği, baxaq görək neler cereyan edilir. Bir çoxları siyasi partiyaları nezarda tuturam. Qeyd edirlər ki, artık harici siyaseti kenara koyup daxillə məşğul olmaq lazımdır. Ve diyalog mühitinin daha da aktivleşmesine ihtiyaç var. Baxaq görək bizim siyasilerimiz, bugünkü qonaqlarımız bu barədə nə düşünürlər? Qonaqlarımız Təkamül Partiyasının sədri Teyyub Qənioğlu ve Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadədir. Hoş geldiniz. Çox sağ olun. Demek birinci istəyərdim miqdar müxalifət diyalogu, diyalog məsələsinə diqqət çəkək. Görək 2020-2022-ci il və bundan əvvəlki ərəfələrdə Azərbaycan sferasında, siyasi mühitində diyalog necə inkişaf elədi? Bugün vəziyyət nədir? Diyalog mühiti artıq sıfırlanıb mı? Yoxa çıxıb mı diyalog mühiti? Buyurun. Buyurun, deyib mənə. Beşiz. Ənənəvi olarak Azərbaycanda birinci dəvətinizə görə təşəkkür edirəm, çox sağ olun. Yəni, önəmli mövzuya toxunursunuz, hər birimizə, hər bir vətəndaşı maraqlandıran, düşündürən mövzulardır. Ənənəvi olarak Azərbaycanda müxalifətə münasibət yaxşı olmayıb. Yəni, həmişə baskı altında olmuşuq. İstənilən halda, hətta haqqımızı tələb edəndə, haqq bizim tərəfdə olsa da müxalifət sən deyib bizim hüquqlarımızı bozulur. Amma 2019-cu ilin dekabrından sonra prezidentin təşəbbüsü ilə yeni siyasi konfigurasiya formalaşandan sonra xüsusilə prezident aparatında siyasi partiyalar və qanunverici orqanı əlaqələr şöbəsi yaradılandan sonra münasibət dəyişib. Yəni nisbətən dəyişib. Yəni müəyyən dialoq mühiti yaranıb. Bu dialoq mühiti dedikdə nəzərə alınır. Vaxtaşır olaraq şöbənin rəhbəri tərəfindən siyasi partiyaların nümayəndələri onlayn konferanslara dəvət olunur və burada biz müəyyən məsələlərin müzakirəsində iştirak edirik və bəzən də ayrı-ayrı partiya sədrlərindən də demək görüşdə təşkil edir. Bir iki dəfə də bizlə də belə görüşdə təklif olunur və təbii ki burada müəyyən fikir mübadiləsi aparılır. İstəklərimizi deyirik, ölkədə baş verən prosesləri müzakirə edirik və müəyyən problemləri də qaldırırıq. Təbii ki, elə problemlərlə biz fəaliyyətimizi üzləşirik ki, bu problemlər həllinə təsir göstərmək qeyd etdiyim şöbənin səlahiyyətlər çərçivəsindən kənara çıxır. Amma bizim səlahiyyətlərimizi məhdudlaşdıran çox sayılı digər problemlər, həm bizim siyasi parti olaraq, həm vətəndaş olaraq, təbii ki, bu şöbənin imkanları xaricində olan məsələlər çoxdur. Amma bütövlükdə götürəndə son zamanlar biraz bu diyalogda biraz fasilə ilə bir yaranıb. Yəni, bunu mən nəyinə əlaqələndirərdim? Bu siyasi partiyalar haqqında bilirsiniz, yeni qanun qəbul olunub. Artıq 16-cında 5-ci gün Milli Məclisdə 3-cü oxunuşdan keçib. Düzdür, bunun hansı səviyyədə olduğu haqqında məlumatı yoxdur. Çünki bugün olan məlumata görə səhər hələ prezident bu qanunu imzalamayıb, yəni nəşə olmayıb, bilmir nə səviyyədədir. Ola bilər ki, səbəb bu diyalogda biraz fasilənin səbəbi o olsun ki, bu demək ki, qanuna qabulunu gözləyirlər. Ondan sonra yəqin müzakirə olacaq. O ki, qaldıq qanuna qarşı münasibətdə. Bəli, onu indi gələcək belə deyək, söhbətlərimizdə deyəcək Teyyub müəllim. Mən istəyərdim, Arzuxan müəllim, siz də fikirlərinizi bildirəsiniz ki, bu diyalog, ümumiyyətlə, diyalog necə olmalıdır? Belə müzakirələr müstəvisində bitməlidir, yoxsa elə başqa bir tələblər də var? Və diyalog 2022-dən sonra sıfırlandı mı? İlk əvvəl onu deyim ki, biz uzun müddət ərzində partiya olaraq ölkədə bir diyalog mühitinin, barış mühitinin olmasını təkliflərini vermişik. Eyni zamanda ölkədə fəaliyyət göstərən bütün siyasi təşkilatların, xüsusilə də hakimiyyət partiyası ilə bir masa arxasında oturub, çoxsaylı problemlərin yalnız danışıqlar yolu həllinin mümkünlüyünü irəli sürərək müzakirələrə açıq olduğumuzu bildirmişik. Təəssüflər olsun ki, indi Teyyub müəllim də qeyd elədi. Uzun müddət ərzində siyasi partiyalara bəzi istisnalar olmaqla, o indi çox deyilir vəzifədən gedəndən sonra Ramiz Mehdiyev, Ələsənovun kurasiyasında olan bir sıra siyasi təşkilatlar olubdur ki, bunları daha çox cəmiyyətə müxalifət adı ilə sırayıbdılar sözün əsl mənasında. Digər siyasi partiyalarla faktiki olaraq partiyalar görməzdən gəlibdilər. Baskılar olubdu, çox ciddi.
problemləri ümumiyyətcə qabartmağa imkan verməyibdilər. Məsələn, Milli Silahlı Partiyası olaraq biz 2001-ci ildə öz qərargahımızdan çıxarılmışıq qeyri-qanuni olaraq və yer gəlmişkən deyim ki, 3200 kvadrat metr əraziyə malik olan bir qərargahdan çıxarılmışıq və qarşılığı verilməyibdir. Verilməyə təkliflər olubdur, elə yerlər təklif olunubdur ki, orada fəaliyyət göstərmək qeyri-mümkündür, bilərəkdən olunubdur və sonradan özəl sektorda bir neçə dəfə qərargahlar götürmüşük 2005-ci ilə qədər və nəhayətdə özəl sektora da baskılar olubdur ki, partiyaya qərargah verilməsin icarəyə. Ondan sonra Nəsimi bizim rayon təşkilatının bir qərargahında oranı rekonstruksiya eləyərək məskunlaşmışıq ta 2021-ci ilə qədər ki, bu qərargahlarla verilməsinə bağlı bir kampaniya başlanıldı. O müddət ərzində bizim bir sıra rayon təşkilatlarımızın qərargahları qeyri-qanuni olaraq bir çox hallarda zorla əllərimizdən alınıbdır. Məsələn, Səbail rayon təşkilatının qərargahı bizim, arxivimizin də bir hissəsi orada yerləşirdi. Millət qəzeti çıxırdı, partiyanın Millət qəzeti, onun pasifikaları, arxivləri orada var idi. Bütün bunlar avadanlıqlar ola-ola, kompüter avadanlıqları ola, arxiv sənədləri ola-ola. Gecə ilə o qərargahı dağıtdılar, uçurtdular sözün əsəl mənasında. Yerində bir bina tikdilər. Sonra da məlum oldu ki, o sonradan da həbs olunmuşdu. Bayraq meydanının müdürü Rasim Məmmədov idi, səhvlənirəmsə. Onun tikdiyi bir binadır. Biz o zaman müraciət elədik. Məhkəmə hüquq mühafizə orqanlarına müraciət elədik. Bu cinayət hadisəsidir. Bizim oradan arxiv sənədlərimiz də darmadağın olub, əmlakımıza ziyan vurulubdur. Cinayət işi açmaqdan imtina edirdilər. Məhkəməyə müraciət edib, məhkəmə qaydasında cinayət işin açılmasına nail olduq. Deməli, bu proseduraları mən nəyə gətirirəm? Bunu davamlı olaraq gətirdik ta Ali Məhkəmə səviyyəsinə qədər. Ondan sonra artıq Avropa Məhkəməsinə çıxmalı idi və mən bu ərəfədə də Daxili İşlər Nazirinə, Baş Prokurora müraciətlər eləyirdim o vaxt baş katib olaraq. Eyni zamanda administrasiyaya, həm Ramiz Mehdiyevə, həm Ələsənova xüsusilə də, çünki o İctimai Siyasi Şöbə müdürü idi və onun tərkibində də bir sektor var idi, siyasi partiyalarla iş sektoru. Deməli, tamamilə göz ardına vurdular. Dedik ki, bu müraciət eləmək artıq məqamındaydı ki, Avropa Məhkəməsinə müraciət edək. Yeri gəlmişkən deyim ki, biz partiya olaraq, həm də partiya üzvləri olaraq, heç birimiz Avropa Məhkəməsinə müraciət edəməmişik. Öz haqlarımız tapdalanıbdır, seçkilərdə, digər məsələlərdə həbslər olub, eləməmişik. Bir prinsiplə ki, orada müraciət olunanda açılan işlər, məsələn, Arzuxan Əlizadə Azərbaycana qarşı bəli, adlanır. Azərbaycan adına biz bu məsələyə görə müraciət eləməmiş. Və hətta təsəvvürləyin ki, bu adamlar onun da fərqində olmayıbdılar ki, Avropa Məhkəməsinə müraciət eləsəydik, biz ölkəyə müəyyən sanksiyalar qoyulmasına şahidlik eləyə bilərdik. Təbii ki, mütləq mənada kompensasiya, maliyyə kompensasiyası ala bilərdik. Bunu da eləməmişik. Bunu da fərqində deyirlər ki, bilirsiniz də, 100 minlərlə vəsait verilibdir Avropa Məhkəməsinin çıxardığı qərarlarla. Nəyə görə? Çünki ölkə daxilində proseslər idarə olunmayıbdır, nəzarətdən kənar saxlanılıbdır. Vecdərinə də olmayıbdır həmin adamlar. Yəni, bu işə rəhbərlik adamlar. Konkret şəxslər tərəfindən. Konkret şəxslər, amma konkret şəxslərdə idarə etmədə əsas fiqurlar idi bu adamlar. Bunlar birbaşa vəzifələri idi ki, siyasi partiyaların fəaliyyəti ilə bağlı məhdudiyyətlərin aradan qaldırılmasında vasitəçi olsunlar. Bunları eləməyibdilər. Heç təmasa girmirdilər bizimlə. Deyəməm, qeyd elədi, nə yaxşı ki, Azərbaycanda bir ilk oldu 2019-cu ilin dekabrında. Yeni bir şöbə formalaşdı, konkret olaraq siyasi partiyalarla və qanunverici hakimiyyəti əlaqələr şöbəsi və 2020-ci ilin fevral-mart aylarından başlayaraq təmaslar başlandı. Partiya rəhbərləri, sonradan partiya funksionerləri ilə görüşlər, təmaslar, həm şöbə rəhbəri, hörmətli ədalət müəllimi, eləcə də şöbə əməkdaşları ilə görüşlər, partiyaların qərargahlarına gəlinməsi, hansı problemlər var və bu müddət ərzində bir çox partiyalar qərargahlarla təmin olunubdular, bilirsiniz. Bəli. Pis yaxşı ən azından qərargahlar verilibdir. Ondan başqa qurultaylar illərlə keçirilməyən qurultaylar keçirilibdir. Bir sıra partiyaların qeydiyyatla bağlı problemləri var, bu problemlər həll olunub. Bir çox problemlər həll olunub. Yəni, bu təmaslar sayəsində buna müxtəlif adlar deyilə bilər, dialoq da deyilə bilər, buna yeni siyasi konfigurasiya da deyilə bilər. Nə deyilməyinin asılı olmayaraq, hər halda bu bir pozitiv yanaşma olubdur bu müddət ərzində və biz ümid edirik ki, bu proses davam edəcək. Və indi siyasi partiyalar haqqında qanunla bağlı, mən hiss edirəm ki, siz növbət etdiniz, onunla bağlı sual verəcəksiniz.
Bu qanun qəbul olunandan sonra hansı mühit olacaq onu hələlik deyə bilmərik. Amma istənilən halda ümid edirik ki, bu qanun başlanmış bu prosesi, 2020-ci ilin əvvəllərindən başlanmış prosesi tormuzlanmayacaq. Əksinə, bu prosesə bir qədər də yeni nəfəs verəcək və əslində ölkə prezidentinin siyasi iradəsi oldu ortalıqda. 2019-cu ilin martında ölkə prezidenti digər sahələrdə, deyək, hüquq-mühafizə sistemində, sosial sahədə, iqtisadi sahədə islahatlarla yanaşı, ölkədə siyasi islahatların vacibliyi ilə bağlı bir tez irəli sürdü və sonradan da dedi ki, bu bizim siyasi iradəmizdir, ortalığa qoyuruq ki, siyasi partiyalarla, siyasi mühitdə yenilənmə olmalıdır, ölkədə diyalog mühiti formalaşmalıdır və bu prosesin davamlı olmasına həm iqtidar tərəf, həm müxalifətdə olan tərəf bizlər maraqlıyıq və maraqlı olmalıyıq o baxımdan ki, ölkənin inkişafı yalnız bundan keçir. Bəli. Ölkədə problemlərin həlli yalnız danışıqlar yolu ilə həll oluna bilər. Qarşı durma yolu ilə, çox ciddi kataklizmlər yolu ilə bu problemlər heç bir halda həll olunamaz. Aha, təşəkkür edirəm. Davam edərsiniz, elə bu mövzuda olacaq. Teyyub müəllim, siyasi partiyalar haqqında qanun layihəsi ilə siz də o məqamda dayandınız fikirləriniz. İstəyərdim buna bir diqqət çəkəsiniz. Müəyyən tanışlığınız var təbii ki, bu qanunla bağlı. Bax, belə qeydlər var ki, siyasi partiyaları sıradan çıxaracaq. Bu, daha doğrusu, Real Partiyası tərəfindən tez-tez belə çıxışlar olur ki, sıradan çıxarmağa yönəlibdir. Mürtəci bir qanundur. Bununla bağlı hətta Venesiya Komissiyasına da müraciətlər olub. Bununla bağlı fikirlərinizi deyərsiniz, mümkünsə. Siz, Tarix xanım, ümumiyyətlə, belə bir deyim var ki, istənilən yeni qanun inkişafa xidmət eləməlidir. Yəni, tərəqqiyə xidmət eləməlidir. Təbii ki, biz təkamül partiyası olaraq siyasi partiyalar haqqında qanunla əlavə düzəlişlər edilməsinin tərəfdarı olmuşuq. Çünki bütün dövrlər üçün düzgün olan qərar qəbul etmək mümkün deyil. Şərait dəyişəndə o şərait uyğunda qərar vermək, qanun qəbul etmək lazımdır, vacibdir. Və ilkin olaraq bu siyasi partiyalar haqqında qanun layihəsi müzakirə çıxarılanda biz də təkan partiyası olaraq öz təklifərimizi Milli Məclisə təqdim eləmişdik. Həmçinin Milli Məclisdə bu müzakirə aparılanda Artıq Ömbəyət orada idi. Biz orada müzakirə iştirak etmişdik və biz də təkan partiyası adından öz iradlarımızı bildirmişdik. Müsbət tərəfini qeyd etmişdik, çatışma tərəflərini qeyd etmişdik. Ondan sonra dəyişiklik oldu mu sizin təkliflərdən sonra? Ondan sonra demək, bizdən sonra qeyri-hökumə təşkilatları ilə də mövzu aparılıb, nə bilim, dedilənə görə vətəndaşlar arasında sorğu keçirilib və Milli Məclisə təqdim olunub. Hansı vəziyyət təqdim olunub bilmirik. Çünki, amma mən mətbuatda Zahid Orucun bir müəllif yazısını oxudum. Geniş bir müəllif yazısı idi. Orada qeyd edirdi ki, bu layihəyə 60-a qədər düzəlişlər edilib. Bəzilərini qeyd eləmişdi. Məsələn, biz əleyhinə orada yazırlar layihədə ki, partiyaların qeydə alınması üçün təşəbbüs qrupunda 200 nəfər tələb olunurdu. İndi deyir, onun sayını 50 endirmişik. Sonra yazılmışdı ki, layihədə təşəbbüs qrupu üzvlərinin ən az ölkədə 20 il daimi işləməsi tələb olunur. Deyir, bunu da çıxartmışıq. Sonra partiyaların maliyyələşməsindən bağlı 3%-lik bariyer var birisi seçkidə. Deyir, bu özünü doğrultmadığına görə yeni təkliflər irəli sürmüşük. O təkliflər haqqında nəsə biraz anlaşılmaz cümlələr işlətdi, yəni üstünə dayanmırım. Yəni orada da partiyaların maliyyələşmə məsələsində də hər hansı bir təklif veriləcək. Sonra orada bir maddə vardı ki, partiyaların partiya üzvlərinin sayı 10 min nəfər olmalı, yəni 5 min nəfərə endiriblər. Yəni, bu mütərəqqi tərəflər ola bilər. Yəni, bunu mütərəqqin qəbul etmək olar. Amma, yenə deyirəm, biz son variantla tanış deyilik. Ona görə son variant haqqında qəti fikir söyləmək mümkün deyil. Amma Zahid Orucun çıxışından bəzi məqamları sezmək mümkün deyil. Məsələn, layihədə yazılıb ki, partiya üzvlərinin sayı haqqında yazılı şəkildə məlumat verilməlidir deyildi iki dəfə, hətta şəxsiyyət vəsiqəsinin o identifikasiya koduna qədər, hər kəsin telefon nömrəsinə qədər. Yəni, nəyə lazımdır bu? Aha, yəni, bu nəyə lazımdır? Məsələn, biz partiya daxilində müzakirə aparırıq. Bizim partiyanın elə üzvləri var ki, ailəvi üzvdürlər. Ata, həyat yoldaşı, bir də qızı. Deyir, mən öz telefonu verirəm. Arvadım qızın telefonu niyə verməliyəm ki? Vermir. Sonra biz ən əndirə basit nədir? İstənilən halda belə bir qayda var ki,
hər hansı yerini qanuna geri oxunuşu yoxdur. Amma orada yazılmışdı layihədə, indi bilim necə dəyişib, layihədə yazılıb ki, qeydiyyatdan keçən partiyalarda öz üzvlərinin sayını 5000 nəfər çatdırmalıdır. Özdə qısa müddətdə, əvvəl 90 gün qoymuşlar 3 ay müddətində. Yəni bu, belə çıxır ki, siz qanun pozuntusuna yol verməklə qanun qəbul etmək istəyirsiniz. Aha. Yəni, qaydanı poza-poza qanun qəbul etmək istəyirsiniz. Bu, hansı məntiqə sığır? Yəni, təbii ki, bu tərəfimizə hesab edirik ki, o qədər də anlaşılan məqam deyil. Yəni, bəlkə də buna baxıblar, amma hesab edirik ki, əgər bu qalıbsa, təbii ki, bu partiyaların fəaliyyətinə kifayət edir, maliyyətçi törədəcək. Öyə bir bir reallığı deyəm, açıqda deyirəm, heç gizlətmirəm də, bizim partiyanın üzvlərinin əksəriyyəti ziyalılardır. Və çoxsu da büdcə təşkilatlarından işləyirlər. Bizim partiyanın bir sıra üzvləri eyni zamanda yapın üzvüdür. Aha. Çünki məsəl üçün sizin partiyanın üzvləri bir də yapın, həm də yapın. Yapın. Hə, bu maraqlı məqam. Biz büdcə təşkilatından işləyənlərə biləndə ki, müxalifətçisən, mən özümü 3 dəfə işlədiyim vaziyyətdən çıxartmağa cəhd edirəm. 3 dəfə işlədiyim müddətdə. Şükür Allah ki, bir şey tapa bilməyiblər. Azərbaycan Dövlət Neft Sənaye Universiteti. Neft və Sənaye Universitetində. Düzdür, son zamanlar bu son 3 ildə münasibət dəyişib. Yəni, indi ona da qaydarıq. Yəni, mən müraciət edirik ki, seçkə getməliyəm, məsələn. Deyir, bu yaxı vərcə verməsin, sənə seçkə buraxır. Məcburdur, mən deyirəm ki, nə arası git. İndi mən bunu adamın siyasına tər verim. Mən bu adamın siyasını necə verim ki, bu mənim fərqim. Problem qanundadır, yoxsa problem sizin o üzvlərinizdədir? Yox, problem bizim üzvlərimizdədir. Problem müxalifətə münasibətdədir. Aha. Bizdə problem yoxdur. Mən bəlkə o qorxmasa, sizin kimi mübarizə aparsa, bəs siz nəcə həm də yapın üzvü deyilsiniz? Xanım, tez müəllim, məntiq var da. Qəhrəmanlıq kütləvi olmur. Ha. Qəhrəmanlıq fərdi olur. Hamıdan kütləvi qəhrəmanlıq tələb etmək olmur. Özə mən sizə deyim, hüququn müdafiə edilməsinin bir sıra şərtləri var. Əsas üç dənə şərtdir. Birinci, haqlı olmağı bilməlisən. İkinci, haqqında mübarizəni aparmaq yollarını bilməlisən. Üçüncü, buna cəsarətin olmalı. Hamda bu varmı? Hamda onu tələb etmək mümkün deyil. Ona görə bu belə nüanslar meydana çıxır. Səhərsiz günü mən o adamlara nə tər siyasi verməliyəm? Yəni, məqsəd burada nədir? İdentifikasiya kodunu almaq məqsəd nədir? Telefon almaq məqsəd nədir? Öz adam var ki, telefonla ayda bir dəyişir. Demək, biz ildə 2 dəfə, 1 nəfər, 2000 nəfər, 5 nəfərin siyasını verməli kimiyəcə dəyişib. Yəni, əgər bu qalıbsa, mən bilmirəm, bəlkə mi çıxardıblar, əgər bu qalıbsa, təbii ki, o partiyalara baskıdır, partiyanın fəaliyyətini demək, çətinləşdirmək istiqamətində atılan addımdır. Bu nöqtə nəzərdən kimsə saysa ki, bu partiyaları sıradan çıxarmağa yönəlib, bəlkə müəyyən dərəcədə haqlıdır. Arxan müəllim, Teyv müəllim çox maraqlı fikir dedi əslində, doğrudan da. Biraz əslində mübahisə, müzakirə yaradacaq bir məsələdir, amma mən onun üzərində çox dayanmayacağım. Fərdlər iki partiyanın üzvü olur ki, özünü qoruya bilsin belə. İndi burada üç elementi qeyd etdi Teyv müəllim, cəsarət, sonuncu cəsarətli olmağı qeyd elədi. İndi siyasətçən də bir cəsarət belə deyək də, nümayiş etdirməlidir də. Siyasətçi bir gələcəkdə gördüyü əmələ görə hansısa bir təziklə qarşılaşıb, hətta həbsə qədər getməyi də düşünməyə bacaran olmalıdır. Ondan da çəkinməməlidir. İndi yox, mən qorxum, yüzlən, bir neçə partiyanın üzvü olum ki, nəsə, bu da biraz qəribə yanaşmadır. Siz bu siyasi partiyalar haqqında, Teyv mənim deyir, hələ çox elə tanışıyla, amma müəyyən bir məqamları qeyd elədi. Siz nələrlə tanışsınız? Sizi nədir qanun etməyən? Teyv mənim əslində çox cəsarətli bir fikir söylədi, amma reallıqlar, səmin olaraq reallıqları dedi. Bu reallıqlar, hamımız bu cəmiyyətdə yaşayırıq. Həqiqətən də reallıqlar bundan ibarətdir ki, bizim partiya üzvlərinə də baskılar olub zaman-zaman. İşdən çıxarılanlar da olub, işdən çıxmamaq qorxusu, təpkisi altında partiyalılığını dəyişənlər də olubdur. Amma açığı bizdə o element yoxdur ki, deyək, eyni vaxtda başqa da partiyanın üzvü olsun. Konkret olaraq gəlib yollarımızı ayırmışıq, səmimi münasibətlərimiz qalıb bir çox üzvlərimizlə, amma bir çoxları da var ki, axıra qədər mübarizə aparıblar sözün həqiqi mənasında. Xüsusilə də seçkilərdə bu məsələlər daha çox üzə çıxırdı. Bizim də siyasi şurada, mərkəzi şurada, xüsusilə partiyanın üst qurumlarında müxtəlif universitetlərdə işləyən ziyalılarımız var.
müxtəlif dövlət strukturlarında işləyənləri demirəm, deyək, həkim işləyəni var, müəllim işləyənləri var, onlara da kollektivlərində, o da bilirsiniz, fərdi olur bir çox hallarda yanaşma. O, müəssisə rəhbərindən çox şey asılıdır. Bir çox müəssisə rəhbərləri var ki, bu məsələlərə müəyyən qədər göz yumur, baskı eləmir. Bir çoxları da var ki, belə iki ayağını bir başmağa deyir ki, sən mütləq yapın üzvü olmalısan, əks təqdirdə başqa ölçü götürülə bilər. Yəni, bu reallıqlardır. Bu reallıqları Teyib mənim olduğu kimi deyil. Qaldı siyasi partilər haqqında qanunla bağlı biz də təkliflərimizi vermişik. Bu məsələ təxminən 3 ilə yaxındır ki, gündəmə gəlibdir. Əslində, siyasi partilər qanunun 92-ci ildə qəbul olunmuşdu və 30 il ərzində təxminən 60-dan yuxarı, 60 civarında belə deyək, əlavə və dəyişiklər olmuşdu. Yəni, dövrə uyğunlaşma var. İstənilən qanun yeniləşməyə məhkumdur. Dövrün tələblərinə uyğun olaraq əlavə dəyişiklər olur. Ölkədə minlərlə qanunlar qəbul olunubdur və bu illər ərzində yüzlərlə hər qanunda aşağı-yuxarı bu və ya digər formada dəyişiklər olub, qanunlar yenilənibdir. Eləcə də siyasi partilər haqqında qanunun da yenilənməsinə ehtiyac var deyə belə bir fikir ortada idi. Və son versiya, son versiya ilə bağlı. Son versiya ilə bağlı. Deməli, biz dinləmələrdə iştirak elədik hələ birinci oxunuşdan əvvəl. Bundan qabaq da layihə ilə tanış idik və parlament sədri Sahibə xanım müraciət eləmiş siyasi partiyalara ki, təkliflərini versinlər. Biz də təkliflərimizi ondan əvvəl də cəmiyyətə açıqlamışdıq. O müraciətdən də çıxış eləyərək təkliflərimizi verdik. Və açığı deyim ki, bəzi təkliflərimiz qəbul də olunubdur. Həm maliyyələşmə ilə bağlı biz konkret, əvvəlki qanunda məsəl üçün nəzərdə tutulmuşdur ki, deyək, parlamentdən kənarda olan partiyalar bütövlükdə seçicilərin 3%-dən çoxunun səsini qazanmalıdırlar ki, hansısa formada deyək, maliyyələşsinlər. Çox cüzi maliyyələşmədən söhbət gedirdi və o bariyeri də aşmaq əslində yəni o qanun o hissəsi işləməmişdi indiyə qədər. İtiraf etmək lazımdır ki, parlamentdə olan partiyalar yalnız dövlət büdcəsində maliyyələşirdilər. Parlamentdən kənar partiyalar həmin o qanunun tələbinə müvafiq olaraq heç biri bir partiyada olsun maliyyələşmirdi. İndi o məsələ ilə bağlı bizim əlavə təkliflərimiz vardı. Bu və digər formada nəzərə alınıbdır, o təklif nəzərə alınıbdır. Sonra bizim çox ciddi iradlarımız oldu. Elə parlamentdəki olan dinləmələrdə mənim də çıxışım oldu və xüsusilə də identifikasiya kodunun verilməsi ilə bağlı ciddi iradımız oldu. Say tərkibi ilə bağlı da bizim elə bir ciddi problemimiz yoxdur. Biz ki, Milli İstiqlal Partiyası ilk rəsmi dövlət qeydiyyatından keçib və vaxtilə də kütləvi partiya olubdur və kifayət qədər bizim yəni o 10 minlik bariyeri hətta aşmaq bizim üçün elə bir çətinlik törətmirdi. İndi 5 minə salınıbdır. Hətta belə fikirlər var ki, ola bilər prezident imzalayanda bir qədər də aşağı salsın o sahibə. Mən əslində o məsələyə də münasibət bildirmişdim ki, deyək, qanun qəbul olunan zaman Azərbaycan əhalisinin sayı nə qədər idi? Təxminən 7 milyona yaxın bir rəqəm vardı ortalıqda, indi 10 milyondur. Yəni, heç olmasa bu sayı artıranda, parti üzvlərinin sayını artıranda, heç olmasa ona adekvat eləmək lazımdır, artıma adekvat eləmək olardı. 2000, 3000 ən çoxu. Çünki bir çox partiyaların bu məsələ ilə bağlı ciddi problemləri var, yaşanacaq da bundan sonraki etapda da. Əgər o yalnız kağız üzərində nəyinsə olmasını istəmiriksə, qanunun real işləməyini istəyiriksə, real rəqəmlər olmalıdır. Real elə bir qanun qəbul olunmalıdır ki, bəyək elədiyim kimi, bu yeni siyasi konfigurasiyada iştirak edən siyasi partiyalar və münasibət pisləşməsin, əksinə yaxşılaşsın. Partiyaların fəaliyyəti, partiyaların ölkə gündəminə təsir eləmək imkanları daha da artsın. Artan mənim, gözləntiniz nədir? Gözləntimiz çox ciddi dəyişikliklərə uğrayıbdır sonuncu, üçüncü oxunuşda. Təəssüflər olsun ki, biz bir neçə gündə axtarıb o variantı tapa bilmirik, tanış ola bilmirik. Yalnız belə müxtəlif mənbələrdən aldığımız məlumatlar bundan ibarətdir ki, deyək, xüsusilə də o identifikasiya kodunun götürülməsi ilə bağlı məsələ öz həllini tapıbdır. Sonra qeyd elədik Teyib bəy, antikonstitusion müddəalar var idi qanunun içərisində, mən orada da səsləndirdim bu. 20 ildən artıq ölkədə yaşamaq tələbi ölkə prezidenti konstitusiyaya görə ən azı son 10 ili Azərbaycanda yaşamalıdır, düzmü? Ölkənin birinci şəxsi üçün bu tələb qoyulur. Amma partiya rəhbərliyində olan adamlar üçün 20 il
müddətində Azərbaycanda yaşamaq tələbi qoyulurdu ki, bu heç bir halda konstitusiyaya uyğun deyildi. Və əslində orada bizim elə parlamentdə olan partiya sədrlərindən biri də səsləndirdi o fikrini, Teyyub bəy də dedi, konstitusiya müddəasıdır bu da, qanunun ağırlaşdıracaq da geriyə qüvvəsi yoxdur. Və burada əgər hansısa müddəalarda ağırlaşmadan söhbət gedirsə, təbii ki, bu da konstitusiyaya uyğun gələn məsələ deyil. Və bu qanunla bağlı siz qeyd elədiniz, o Real Partiyasının adı çəkilir ki, Venesiya Komissiyasından. Yəqin onlar tanış olubdur. Yəni bu cəmiyyətdə təqdimat siz tanış olmamışsınız, o İqrar Məhmədə tanış olub. Cəmiyyətdə təqdimat düzgün deyil hesab edilən ki. Venesiya Komissiyası ayrı-ayrılıqda hansısa partiyanın müraciəti ilə qanun layihəsinə rəy vermir. Venesiya Komissiyasının rəyi verilməsi üçün ölkə deməli, seçkili qurumu var, Milli Məclis var, ölkə hökuməti var, ölkə prezidenti var, onların müraciət əsasında rəy verilə bilər. Və ya deyək, Avropa Şurası Parlament Assambleyası, Avropa Parlamenti var, onların təklif əsasında, onların müraciət əsasında rəylər verilə bilər. İndi əslində, mətbuata o cürə gedibdir ki, Avropa Şurası Parlament Assambleyası Monitoring Komissiyasının müraciət əsasında Venesiya Komissiyasının rəy verməsi gözlənilir. Yəni bu bir partiyanın müraciəti deyil. O partiyanı o cürə təqdim eləmək istəmirəm ki, doğru düzgün. Sadəcə olaraq o fikri partiya sədri səsləndirib deyə. Bəli, öz statusunda o formada. Belə bir forma. İndi ola bilər, indi hər partiya özünü hansısa formada təbliğat edir bu həmin partiyanın işidir, amma məsələlərə hüquqi prizmadan yanaşmaq lazımdır və bu, elə populist çıxışlar eləməklə, hansı formada özünü təbliğ eləməklə gündəmə gəlmək müvəqqəti ola bilir. Həqiqəti olduğu kimi, reallığı olduğu kimi təqdim eləmək lazım. Buyurun. Qaldı ki, Venesiya Komissiyasının rəyi ilə bağlı məsələyə. Mən bildiyim qədərlə 2010-cu ildə belə bir rəy olubdu. O zaman da siyasi partiyalar haqqında qanun dəyişməsi ilə bağlı, yenilənməsi ilə bağlı bir məsələ gündəmdə idi. Və onda da partiya üzvlərinin sayı 5000 nəzərdə tutulurdu. 5000 rəqəmlə bağlı Venesiya Komissiyasının mənfi rəyi olubdur və bir sıra digər məqamlarla bağlı. O zaman o qanun qəbul olunmadı, dayandırıldı. İndi yenə də gözlənti bundan ibarətdir ki, Venesiya Komissiyası müraciətli olacaq. Və mən bildiyim qədərilə qeyd edilən partiya tərəfindən ölkə prezidentinə də müraciət olunubdur ki, Venesiya Komissiyasının rəyi olandan sonra yəni qanun imzalansın. İndi qanun son variantda necə imzalanacaq, hansı formada təqdim olunacaq, bu bir başqa və mən bir məsələni xüsusi olaraq vurğulamaq istəyirəm. Biz hər zaman dövlətçiliyin keşiyində durduğumuzu bəyan eləmişik və qanun qəbul olunana qədər iradlarımız olub, təkliflərimiz olub, bir sıra məsələlərlə bağlı çox ciddi təpkilərimiz olub ki, bu qəbul oluna bilməz, bu formada ola bilməz. Amma qanun qəbul olunacaqsa, qanun qarşısında hamımızın boynu necə qanun deyərlər? Qanundur. Qıldan incədir. Ona görə də qanun qəbul olunacaqsa, təbii ki, ölkədə fəaliyyət göstərən rəsmi dövlət qeydiyyatına keçmiş bütün partiyalar məcbur formada həmin fəaliyyətlərini həmin qanunu uyğunlaşdırmalı olacaqlar ki, biz də istisna deyilik. Aha, buyurun. İki məqama diqqət çəkmək istəyirəm. Deyil məlim, fikrinizi yazıdan çıxarmayın, amma mən bir dənə də sual verim, onu da əlavə eləyərsə çıxışınıza. Siz, məsəl üçün, bu problemləri qeyd etdiniz və müəyyən mənada haqlı hesab edirsiniz ki, yəni belə partiyalar sıradan çıxa bilər. Bu qanunla siz özünüz Venesiya haransa xarici ölkəyə bir müraciət edib belə deyək də bir rəy, əks rəy istəyərsinizmi? Ona da bir fikir bildirərsiniz. Buyurun. Birinci o bəzi siyasilərin siyasilərin narahat edən bir məsələyə baxım, fikir bildirim. Bu layihədə qeyd edilmişdi ki, demək siyasi partiya təşəbbüs qrupu partiyanın yaradılması haqqında təşəbbüs irəli sürür və o partiya qeydiyyətə keçməyənə qədər onun fəaliyyəti qadağandır. Bu, absurd bir məqamdır. Mən elan eləmişəm partiyanı, deyirsəm 5000 üzü yığılmaz. Haradan yığılmalıyam mən 500 bini? Qap-qap gezməliyəm. Təbliğat aparmaq. İmkan verin, təbliğat aparım, kütlə informasiyalarını da görüşdə keçirim. Sən bunu imkan vermişsən və müddət də qoyub bir aydan sonra olmasa səni dağı verəcəm. Bu, nə, hansı məntiqəsidir bu? Bu, birinci məqam. İkinci məqam bu, Arxan bəy də qeyd elədi, mən İlqar bəyin çıxışını oxudum, bu Avropa Parlament Assambleyasının monitoring qrupuna müraciət eləyib ki, o qrup Venesiya Komissiyasına müraciət eləsin və dünən də mətbuatda oxudum ki, eyni zamanda prezidentə müraciət eləyib.
Təbii ki, hansı kimin hara müracaat etməsi bu onun öz hüququdur. Amma burada bir məsələ var. Məsələn, biz Təkamül Partiyası olaraq həmişə demişik ki, iqtidarın ziyanına olan, iqtidara mənfi bir rəy gətirəcək hər hansı bir fikir eyni zamanda millətə, dövlətə yaratmayında. Barzuxan və misal çəkdi, dəfələrlə Avropa Məhkəməsi müraciət edir və bəraət alıblar. İmkan yaba, bir dəfə olardı, iki dəfə olardı, imkan yaratmayın da. Bak, icazə verin, mən də bir fikir deyim, Arslan Məlim. Prezidentə müraciət edir ki, hansı komissiya xaricdə qoy rəy bildirsin, ondan sonra onun rəyi, Venesiyanın rəyi sanki nəyi dəyişəcək, Azərbaycana nə verə bilər, biz beynəlxalq təşkilatlardan bugünə qədər nələri görmüşük, Azərbaycanın nə dərəcədə müdafiə eləyiblər bizim problemlərimizə bugün də. Bugün də bizi necə müdafiə edirlər? Ona rəğmən, hansısa siyasi təşkilatın, burada subyektiv yanaşmam olacaq, hansısa bir siyasi təşkilatın öz dövlətinin başının üstündən adlayıb da keçib xaricdən, yad ölkələrdən bir belə deyək də, etibarnamə alması nə dərəcədə düzgün yanaşmadır? Bu Prezident, maraqlıdır. İstənilən bir Buyur. Məsələyə həmişə müsbət tərəfdən yanaşmaq lazımdır. Yəni, gəndirəm, mən İlqar Bəyənov təşəbbüsünü təqdir eləmirəm. Amma burada reallığa baxmaq lazımdır. Yəni, bu insan bu təklifi verəndə məqsəd odur ki, bu qanun layihəsində, yəni qalmış qanunda mənfi yəni, prosesləri ağırlaşdıracaq bir hal varsa, prezident bunun qarşısını alsın. Mən dəfələn demişim, Azərbaycanda islahatın islahatı istəyən və onu həyata keçirməkdə maraqlı olan yeganə şəxs prezidentdir. Onun məmurlarının heç bir islahata maraqlı deyil. Açıqda deyirəm, sübut eləyə bilərəm. Müxtəlif məsələlərlə, xüsusilə Əmək və Əhali Sosial Müdafiə Nazirliyinin apardığı anti-vətəndaş siyasəti əsasına bunu demək olur. Prezident hər şeyə məşğul olmalıdır. Azərbaycanda belə qaranıb ki, hər şeyə cavabdeh prezidentdir. İstənilən bir məmur bir fəhlən incidəndə təqsiri prezidentdə görür. Ona görə bu nöqtə nəzərdən mən İlqar bəyə haqq qazandırıram. Yəni görür ki, bu qədər bir təklifə verdi, Arıxan da bildi, nə qədər ciddi iradlar oldu bu partiya, siyasi partiya qanununa. Amma o nüanslar qalıbsa, yəni bilmiyor, Allah eləsin çıxarsınlar. Əgər o nüanslar qalıbsa və bunu əməl etmirsə, siyasi partiyaların fəaliyyətində problem yaranacaqsa, prezident irəli sürdüyü yeni sosial, siyasi konfigurasiya nəyə uğrayacaq? Fiyaskoya uğrayacaq da. Ona görə deyir ki, məsləhət edir ki, prezident ölkədə siyasi konfigurasiya formalaşmasında, siyasi mühitin geniş inkişaf eləməsində maraqlıdır. Təşəbbüsü o irəli sürüb. İndi kimlərsə buna tormoz vurur. Gəl deyirəm, bayaqına qayıdaq ki, sən tələb edirsən ki, qeydiyyat almamsam, sən fəaliyyət göstərə bilməzsən. Mən nə vaxt bu tərəfdə alım yığacam, nə vaxt mövqeyimi bildirəcəm. Bu elə bu siyasi partiyalar qanunun bünövrəsində minə qoymaqdır, keç partiyaya minə qoymaqdır. Prezident buna yəqin ki, görəcək, başa düşəcək, yəni ki, buna ola bil, buna imza atmasın. Hesab edirlər ki, prezidentin 1000 dənə problemi var. Xüsusən Qarabağ problemi, prezident hansı problemlər gedib. Başı qarışıqdır. Prezident hər şey diqqətlə baxmalıdır. Bu məmurlar hara baxır? Və niyə prezidentin siyasətini düzgün həyata keçirmişsiniz? Bəli, bu ona o nöqtə nəzərdən mən haqq qazandırıram. Amma gənə qoy elə bu prezident, üzrəm, İlqar bəy Avropa Şurası Parlament Assambleyasına müraciət etməmişdən qabaq prezidentə müraciət edirdi. Ay, güzel. Bax, məqam budur. Bunu alqışlayardı. Amma ora zəng eləyib, ora deyib, ondan sonra siz onun rəyini gözləyin, sonra verin. Təbii ki, bu biraz qabılana məqam deyil. Arslan Məhəm, sizin də beynəlxalq təşkilatlarla əlaqələriniz var bildiyimizə görə. Amma siz də deyirsiniz ki, bu bizim prinsipimizə deyil. Yəni, Azərbaycanın dərdini, belasını, hansı xaricdən kömək istəməkdə. Ölkə daxilində həll olunmalıdır və kənara çıxarılmalıdır. Təbii ki, hərənin bir cür yanaşması olur və belə çıxmasın ki, biz hansısa partiyanın fəaliyyətini təftiş edirik. Təbii ki, hər partiyanın özünün yolu var. Çıxsa nə olacaq, Arıxan müəllim? Bir də mənzur istəyirəm. Təftiş etsək nə olacaq? Yox, mən bunu etik cəhətdən doğru hesab eləmirəm. Sadəcə olaraq bizim öz mövqeyimiz, prinsipial mövqeyimiz bundan ibarətdir ki, bir daha qeyd edirəm. Ölkə daxili problemlər ölkə daxilində həll olunmalıdır. Və biz onsuz da dünyanın ədalətini də görmüşük dırnaq arası 30 il ərzində. Biz o beynəlxalq təşkilatların Azərbaycana yönəlik ikili siyasətini də görmüşük və biz çox görürük də bugün də və görəcəyik bundan sonra da. Və mən açıq da hər zaman demişəm, bu günlərdə təkrar edirəm ki, o ikili standartlı münasibətin kökündə bir xristiyan təəssübkeşliyi var və bir də bir türk düşmənçiliyi var, türk qorxusu var. Ona görə də bu yanaşmalar, Azərbaycana ikili standartlı yanaşma oradan qaynaqlanır. Ona görə biz ölkə daxilində problemləri elə çözməliyik ki, biz bəhanə verməyək.
Çünkü dünya bilsiz bir tamdır və biz də istəsək də istəməsək bu dünyanın bir tərkib hissəsiyik və beynəlxalq təşkilatlarda da təmsil olunuruq. Biz beynəlxalq təşkilatlarla, digər dövlətlərlə diplomatik əlaqələrimiz var və bütövlükdə bu proseslərin qloballaşan dünyada Azərbaycan həmin o qloballaşan dünyanın bir əsas hissələrindən birinə çevrilibdir və çevriləcək bundan sonra da. Və biz artıq elə bir dövlətə çevrilmiş ki, regionun əsas aparıcı dövlətiyik. Biz bu günləri Avropanın enerji təhlükəsində kifayət qədər ciddi rol oynayan bir dövlətə çevrilmişik və bundan sonraki etapda da bu proseslər davam edir. Biz bəhanə verməməliyik ki, düşmənlərə xüsusilə də, bəhanə verməməliyik ki, Azərbaycana qarşı hansısa bir addım atmaq zorunda olsunlar, hər hansısa bir bəhanələri olsun ki, nəyəsə irad tutsunlar ki, ölkə daxilində bu məsələlərlə bağlı problemlər var, siyasi partiyalara baskı var, nə bilim, siyasi məhbus problemi var, digər problemlər var. Bu problemləri özümüz çözməliyik. Və çox doğru dedi Tevhid bəy ki, bir çox sahələr üzrə bizim məmurlar əslində düşmən dəyirmanına su tökməklə məşğuldurlar. Və biz görürük də, biz dəfələrlə deyirik, bu sahədə ciddi problem var. Bəli. Üstündən 3 il, 5 il keçəndən sonra məlum olur ki, həmin qurumun rəhbəri həbs olunur və arxasından milyonlar, yox, milyardlar çıxır və məlum olur ki, bu adam işlədiyi sahədə dövlətə xidmət eləməyib, hansısa qüvvələrə xidmət eləyibdir. Bu gün də var onlar, yox deyirlər. Ona görə biz mücadiləni içəridə aparmaqla yanaşı, eyni zamanda əsas fikri ona yönəldirik ki, bu problemlər ölkə daxilində həll olunsun. Çünki bunu kənara biz ev içimizdə, belə deyək də, dövlət də bir kiçik, bəli, ailə də deyil, kiçik dövlətdir də, elə deyilmi? Ailənin içərisində hər hansı bir narahatlıq, narazılıq, münaqişə baş verə bilirsə əgər, bunu biz gedib qonşudan kömək istəməməliyik ki, istəmirik ki, heç Azərbaycan adət-ənənəsinə də uyğun deyil. Biz bunu öz ailə daxilində həll eləməli oluruq ki, problem kənara çıxmasın əksinə. Bəli. Kənara çıxmaqla o problemi qonşu gəlib həll eləməklə o problem həll olmayacaq onsuz. Ölkə daxilində bunu həll eləyə bilsənsə eləyirsən. Eləyəmirsənsə bunu xaricə çıxartmaq, bunu hansısa təşkilatların vasitəsi ilə ölkəyə sanksiyalar tətbiq olunmaqla və yaxud da hansısa bir digər baskılarla nail olunursa biz görürük də ölkəyə baskılar olunur, bir çox hallarda olunub. Seçkilər dönəmində xüsusilə də. Dəfələrlə deyirik ki, seçkiləri azad ədalətli keçirmək lazımdır. Saxtakarlıq olanda baskılar olur, nəticə etibarilə nə olur? Nəticə etibarilə ən yüksək səviyyədə, deyək, Amerika Birləşmiş Ştatlarının dövlət katibi səviyyəsində, prezidentlər səviyyəsində açıq deyirlər ki, biz demokratiyanı arxada əsas iqtisadi məsələlərdə, iqtisadi məsələləri həll edirlər və bir çox hallarda da görmüşdür. Ölkədən nəyəsə qopartmağa çalışıblar. Bəli, bəli. Elə. Və sanksiyalar təhlükəsi altında nəsə qopartmağa çalışıblar hər zaman və enində sonunda ucuzan kim olub? Sıravi Azərbaycan vətəndaşı olub. Bəli, bəli. Buna yol vermək olmaz. Buna görə, bəli, buna təbii ki, ilk növbədə dövlət qurumları yol verməli deyillər. Öz vəzifələrin öhdəsindən doğru düzgün gəlməlidir. Və biz bu prosesdə qeyd olundu və mən də dedim ki, ölkə prezidenti xüsusilə son 3 il bundan əvvəl dediyi fikir dəfələrlə ondan sonra vurğulayıbdır ki, ölkədə yeni siyasi konfigurasiyanın, yeni siyasi münasibətlər sisteminin, yeni siyasi islahatların həyata keçirilməsində maraqlıdır və bu sahədə siyasi iradəsini ortaya qoyubdur. Bu siyasəti davam elətdirmək lazımdır ki, siyasi partiyalar, siyasi mühit elə formada olsun ki, ölkədə alternativ fikir hökm sürsün, ölkədə siyasi partiyalara şərait imkan yaradılsın. Alternativ fikir olmayan yerdə elə təkamüldən söhbət gedə bilməz, inkişafdan söhbət gedə bilməz. Mütləq mənada bu olmalıdır ki, bir fikir toqquşması olmalıdır ki, həqiqətlər üzə çıxa bilsin. Aha, mən istəyirdim elə, deyəmirəm, siz davam eləyəsiniz ki, bu prosesin başlandığını dediniz 19-cu ildən, 2019-cu ildən. Və bu gündə, bu müharibə elində biz bunu gördük, daha yaxşı görə bildik, çünki bir vahidlik nümayiş olundu. Mən istəyirdim bu proseslərdə müxalifətin özünün öz daxilində yanaşmasına, öz fəaliyyətindəki dəyişiklikdə nələr hiss olunur, nələr müşahidə edirsiniz. Bax, bu diyaloq mühitini müxalifət özü necə inkişaf etdirir siyasi partiyalar? Buyurun. Dəyər xanım, belə bir deyim var ki, o dövlət güclüdür ki, onun güclü iqtidarı var, güclü müxalifət var. Ve Səkamət Partiyası ola həmçə demişik ki, və deyirik və deyəcəyik ki, iqtidarda müxalifətdə olmağına asılı olmayaraq bu dövlət bizimdir. Bu dövlət bizimdir.
çox yaxşı aldı ki, Azərbaycan fəaliyyət göstərən siyasi partilər mütləq əksəriyyəti məhz bu mövqeydən çıxış edirlər. Amma Azərbaycan müxalifəti çox rəhlidir. Bunun milli istiqlalı var, təkamülçüsü var, azadlığı var, sosial demokratı var, islamçısı var, nə bilim, başqaları var. Bura fikir müxtəlifliyi var burada. Təbii ki, hamdan yeni yanaşma da Azərxan bəy də çox düz qeyd elədi. Hamdan yeni yanaşma tələb eləmək və kimsə təftiş eləmək bizim işimiz deyil. Yəni, biz sadəcə elə mövqe bildirə bilərik özümüzün mövqeyini. Və son hasilə göstərdi ki, Azərbaycan o vaxt qələbə çalır ki, milli birlik var. Amma milli birliyin qorunması üçün bir mümkün şərait yaratmaq lazımdır. Və prezidentin təşəbbüsü də siyasi konfiqan yaratılmasının təşəbbüsü idi ki, ölkədə yaranmış milli birlik yaransın, davam eləsin və möhkəmlənsin. Amma bunu kim, bu siyasi kimə ətə keçirməlidir? Onun üçün elə qanunlar qəbul etmək lazımdır ki, belə bir mühit yaransın. Mən sizə deyim, yüksək səviyyədə, yəni prezident administrasiya səviyyəsində siyasi partiyalara münasibət 180 dərəcə yaxşılığa doğru dəyişib. Aşağıda mı hiss olunur? Aha. Aşağı orta səviyyədə, aşağı səviyyədə siyasi partiyalara münasibətdə müsbət dəyişikliklər qarışqa yerişiklə gedir. Maraqlıdır, partiyalara hansı imkanları verir? Bax, bu dəyişiklik, bilirsiniz, aktivlik nə dərəcədə görünür? Nə etməlidir müxalifət? Siz də davam, buyurun. Deyir, ayının 100 ayı var, 99-u, ayının 99 başında. İstənilən fəaliyyətin arxasında maliyyə təminatı durur. Bugünkü şəraitdə, yəni köhnə qanunla Azərbaycanda siyasi partiyaların maliyyələşmələrinin bir dənə mənbəyi var, üzvülük haqqı. Bir də əgər orqanlar varsa, partiya orqanı, yəni mətbu orqanı varsa, tədbir keçirirsə, o oradan maliyyələşə bilər. Azərbaycanda hansı mətbu orqanı özünü doğrulub ki, qəzetini satsın, özünü saxlasın. Hələ dövlət şəxsi sağ olsun ki, olaraq köməklik göstərir. Sizə dövlət tərəfindən bir kömək var? Yoxdur. Yəni, yoxdur, partiyalarda bu yoxdur. Yəni, bu maliyyə olmayan yerdə hansı fəaliyyətin danışmaq olur? Amma siyasətə gələnin də özünün maliyyəsi olmalıdır. Hardan olmalıdır? İndi bilmirəm də. Hardan olmalıdır? Maliyyə olmalıdır üzvü haqqından. Amma Azərbaycanda xərclə qədər çoxdur ki, təkcə üzvü haqqı ilə kifayət qədər müvəffəqiyyətli fəaliyyət göstərən partiyanı yaratmaq problemdir. Yəni, maliyyə problemləri var, bizdə də var. Biz partiya xərclərini açığı, bu rəhbərliklərin gözü, yəni xərclərimizlə, özümüzün xərcləri hesab edirik. İndi bəy də dedi, yəqin məlumatı var ki, nəsə yeni bir müddəalar salınıb ki, başqa şərtlər daxilində partiyaların maliyyələşmə həyata keçirsin. Yəni, maliyyə təminatı olmayan yerdə siyasi fəaliyyətin genişlənməsi yalan söhbətdir. Yəni, bu yüzləri deyirəm. Yəni, əgər biz maraqlıysa ki, doğrudan da ölkədə siyasi konfigurasiya genişlənsin, siyasi yaxşılaşsın, siyasi partiyanın cəmiyyətdə rolu artsın, birinci baxmaq lazımdır. Maliyyələşmə tələblərinin irəlisi özə argumentləşdirilmiş də ağırlaşı tələb yox. Ona uyğun gələn partiya maliyyəsini təmin edəcəksə, fəaliyyətini göstərəcək. Yoxsa ya birləşəcək, ya da elan edəcək, sıradan çıxacaq. Bu bir. İkincisi də çox qəşəng bir fikir irəsirdi ki, bu seçki mühit olsun da. Azad, ədalətli seçki keçirin. Onda bilək ki, hansı partiyanın gücü nədir? Bir dəfə bir də bu zəkirədə dedilər ki, Azərbaycanda seçki belə ədalət. Deyirəm ki, mənim evimdə, bu axırda əvvəlkində, yəni axırıncıda mən imtihan eləmişdim, səbəbini elan eləmiş niyə? Seçki buna malik olan 10 nəfər mənim evimə propiska. Onumuz da gec səs vermişik. Binada bizim partiyanın üzvləri var. Rast düşürü deyir ki, biz sizə səs vermişik. Olay yalan deyir. 10 nəfər, protokol 2 nəfər yazmışlar. Hələ yaxşı ki, 1 nəfər yazmıyor, yoxsa yoldaşından da şübhələnirdi. Hansı seçkidən danışmaq olar? Yəqin ki, gələcək zamanlarda bu, belə deyək, yəni, siz ki, seçki prosesində bir dəyişiklik olacaq. Siyasi partiyanın fəaliyyətini genişləndirmək üçün azad, ədalətli, demokratik seçki keçirmək lazımdır. Bir dənə söhbət dedi, mən açıq danışmağı sevirəm, özdə gizləmək istəmirəm. Dedilər ki, Azərbaycan seçki şəffaf deyil. Deyirəm ki, yalan deyirsiniz. Azərbaycanda kimi seçki şəffaflıq dünya heç bir ölkəsində yoxdur. Bilirsiniz, niyə? Seçki başlanmamışdan qabaq bilir ki, kim seçiləcək. Da bundan böyük şəffaflıq olar. Yəni, belə bir şəraitdə sən partiyaya hansı şərait yaratmışsan ki, sən bundan nə istəyirsən? Sağ olsun bizim müxalifət partiyaları ki, yenə bütün bunlara baxmayaraq, ölkə problemlərinə söhbət gedəndə, dövlət maraqına, milli maraqlara gedəndə birləşdilər yumruq kimi. Mən arzu edirəm ki, bu davam eləsin. Bəli. Amma bunun üçün şərait yaratmaq lazımdır. Bəli. Ona görə deyirəm, siyasi partiyalar haqqında qanunun ilkin layihə variantı belə bir şərait yaratmır.
Amma bəlkə də Allah eləsin ki, bu 60 düzəliş deyilə ediblər. Bunlar olandan sonra Allah eləsin ki, doğrudan belə bir şərait yaransın. Biz bunun tərəfindəyik. Bacarlığımızı eləyəcəyik. Bacarmayanda bir Ova Kün olsun, yəqin görmüşsünüz. Orada bir epizod var, deyir ki, Cemal məktub yazır ki, deyirlər ki, Ovanın 35 yaşı var, yaşasaydı çox iş görərdi. Yalandır, mən bacardığımı eləmişəm. Yəni biz bacardığımızı eləyəcəyik, amma bunun üçün şərait yaratmaq lazım. Yoxsa deyəcəklər, sən göndərim bitmiş işə, bitmiş işə adı qoyuram, yaratmaz. Yəni bitmiş işə göndərmək lazımdır, yaratmaq üçün şərait yaratmaq lazımdır. Siz bir fikir işlətdiniz, əslində bir ideya da verdi. Dediniz ki, hələ seçkilər olmamış, bilir ki, kim seçiləcək. Bəli. Arzuxan müəllim, elə bir belə deyək, mexanizm olmalıdır ki, əslində, yəni siz də fikrinizi deyəsiniz ki, ola bilərmi ki, məsəl üçün, siz seçkilərdə iştirak edəcəksiniz, artıq sizin ətrafınızda apardığınız fəaliyyət, görüşləriniz, yəni gördüyünüz işdən artıq sizə bəllidir ki, siz seçiləcəksiniz. Bu mümkündür mü? Yəni siyasi partiya yəni namizədi, bu yöndə öz işini qura bilərmi bu formada? Təbii ki, seçkiyə gedən adam proqnozlaşdırır, öz gücünü hesablayır, seçiciləri ilə kontaktları, münasibətləri hesablayır, elektoratı hesablayır ki, mən bu ərazidən namizə etdiyimi nə qədər səs toplayacağım, nə qədər uğur əldə edə bilərəm, nə qədər səs toplaya bilərəm və bu proqnozlaşdırılmalıdır əslində. Normal halda belə olur. Amma indi Teyyub bəy dedi, təəssüflər olsun ki, bizdə seçkilərdə o proqnozlaşdırma olmadan indi digər formatda kiminsə hansısa dairədən deyək, deputat olacağı əvvəlcədən bəlli olur bir çox hallarda. İndi bəyən istisnalar olur, təbii ki. Amma ki, bir mənalı bu mühiti yeniləmək lazımdır. İndi biz, məsəl üçün, təkliflərimiz var ki, ölkədə 2002-ci ildə bilirsiniz, proporsional seçki sistemi referendumla ləğv olundu, majoritar seçki sisteminə keçdik. Və proporsional seçki sistemi olmadığı mühitdə partiyaların gücünü necə hesablamaq olar? Qeyri-mümkündür. Və partiyaların dövlət büdcəsindən maliyyələşməsi, parlamentdə təmsil olunan partiyalardan söhbət gedir. Proporsional seçki sistemi ilə formalaşmayan parlamentin təmsil olunan partiyaların dövlət büdcəsindən maliyyələşməsi özü də belə nonsens dəsinə qalandı. Çünki, baxın, biz, məsələn, indi mən çox uzağa getmirəm, elə bir 10 il bundan əvvəl, 2010-cu il parlament seçkilərində 95 namizətlə iştirak edirdi Milli İstiqlal Partiyası. Olan bir çoxunu, bir yarıya qədərini qeydə almadılar, qeyri-qanuni olaraq. Bir çoxlarına təpkilər oldu, bir çoxlarının namizətini qeydə almadılar. İstənilən halda biz haradasa 40-a yaxın namizətlə iştirak elədik. Və kifayət qədər də elə namizədimiz vardı, bir dairədən 3000 səs toplamışdı, 4000 toplayanı vardı, 1500 toplayanları var idi. Amma deyək, biz kənarda qaldıq və dövlət büdcəsində maliyyələşmədik, parlament heç kəs təmsil olunmadı. Günə qədər də yoxdur. Amma tək bir nəfər deyək, bir partiya sədri, X partiya sədri, 2500-2000 səslə cəmi ölkə üzrə bir dairədən namizədini verib seçilib, parlamentə düşür və dövlət büdcəsində maliyyələşir, çox böyük də maliyyə imkanlarına malik olur. Halbuki arxasında partiyası da yoxdur, tam açıq deyirəm. Bir 3-5 nəfər adamı da yoxdur. Seçilibdir partiya adıyla, partiya sədri adıyla və dövlət büdcəsindən maliyyələşir. Bizim namizədlərimiz ölkə üzrə bəlkə 10 dəfə, 20 dəfə, 50 dəfə ondan çox səs toplayıbdılar. Biz maliyyədən kənarda qalmışıq. Haradadır burada ədalət, haradadır burada partiyaların maliyyələşməsi məsələsində olan o doğru düzgün bölgü yoxdur. Ona görə proporsional seçki sistemi olmalıdır. Partiyaların gücü müəyyənləşməlidir ən azından. Ədalətli seçkilərdə, proporsional seçki sistemi seçki hansısa formada ola bilər, amma ədalətli olmayacaqsa, şəffaf olmayacaqsa bizim gözlədiyimiz anlamda, o zaman təbii ki, nəticələr də elə qəbul olunan nəticələr olmayacaq. Partiyalara yalnız seçkidə qazandığı səslərlə, seçkidə ortaya qoyduğu nəticələrlə böyüklüyünə, kiçikliyinə, gücünə qiymət vermək olar. Yoxsa bugün elə parti sədrləri var ki, yeni yaranan parti sədrləri var. Mən çox təəccübləndim hətta. Parlamentdə gedən müzakirələrdə siz də iştirak elədiniz də. Beləsi var, deyir ki, 30.000, 35.000 bizim üçün elə bir çətin şey deyil. Biz bir ayın içində 10.000 nəfərin yığa bilərik. Bütün pasport danlılarını da yığa bilərik. İnanmadınız siz, Əlfan Əlfan? İnanmadınız yox. Biz neçə illərdir həm seçkilərin içində, həm siyasətin içindəyik. Mən vaxtı ilə parti sədri olana qədər partiyada
Qeydiyyat bölməsinin rəhbəri olmuşam, təşkilat şöbəsinin müdiri olmuşam, siyasi şura, mərkəzi şuranın üzvləri olmuşam. Və mən təşkilat şöbəsinin müdiri olanda qeydiyyat bölməsinə də həmçinin rəhbərliyi elədiyim dövrdə, deyim sizə 2000-ci ildə. 2000-ci ildə biz təxminən 20 mindən yuxarı şəxsin mənim təşəbbüsümdən yeni bir proqram hazırladıq və kompüterdə onların bütün məlumatlarını daxil eləməklə məşğul olduq. O zaman qərargahda olan 6-7 nəfər daimi işçi ilə mütəmadi, yəni gündə səhərdən axşama qədər o işlə məşğul olunurdu. Biz təxminən 1 ildən artıq vaxt çəkdi ki, aha, o 20 min nəfərin hələ indiki tələb olunan şeylərlə, yəni o identifikasiyonun şərtləri yox idi. Biz həmin adamlar haqqında tam məlumatlar, yəni anket məlumatları, bizim partiyaya qəbul üçün anket, xüsusi anket məlumatları bölməsi var. O anket məlumatlarının kompüterə, həmin proqrama daxil olunmasına 1 ildən artıq vaxt sərf olundu. O boyda resursla, o boyda güclə 2000-ci ildə. Yəni yeni partiyalar təcrübəsi yeni yaranan və ikinci, üçüncü adamının olması şübhə doğuran partiya sədri deyəndə ki, mən 30 mini elə 10 günün içərisində yığıb verə bilərəm. Bu təbii ki absurddur və heç cür fiziki cəhətdən də mümkün olan məsələ deyil. Ona görə siz bu siyasəti də cılızlaşdırmaq olmaz. Və bir ara deyək, indi o məsələyə xüsusi qayıtmaq istəmirəm. Bir ara elə bil ki, belə bir yarış başladı. Hakimiyyətin özünün bir müəyyən bir siyasəti oldu ki, deyək, partiyalar başladılar yaradılmağa. İndi bəzi partiyalar sədrləri hətta son dönəmlərdə dedilər ki, biz heç yadımızdan çıxmışdı, biz parti sədri idik. Bizi təzdən belə tapdılar, çıxartdılar. Yəni, bu məsələlərə biraz ciddi yanaşılmalıdır. Bəli, bəli. Və nəzərə almaq lazımdır ki, siyasi partiyalar dövlətin, dövlət sistemində bir əsas, sistemin əsas aparıcı hissəsindən biridir. Bəli. Deməliyim, siz də bu məsələyə mər partiyalara yanaşma da o cür olmalıdır. Aha, sizin sualınızın cavabında Arzuxan bəy çox yaxşı bir ifadə işlətdi ki, seçkilərdə iştirak etmək istəyən hər bir partiya və namizə öz imkanlarını proqnozlaşdırır. Məsələn, mənim 34 Xətai, 34 dairədə yaşayıram, 30 ildən yuxarı oradayıq. Məktəb qarşımızda, yoldaşım da orta məktəb müəllimi, obşim, o ərazə tanınır. Kifayət qədər də tərəfdaşımız var. Amma yaxşı bir ifadə işlətdi ki, proqnozlaşma lazım. Mən bütün indiyəcən Azərbaycanda Milli Məclisə 6 dənə seçki keçirilib. 6-sında iştirak etmişəm, 5-ində iştirak etmişəm. İştirak nədir? Birində qeydə almayıblar. Ailə məhkəmətən getdi, çıxdı. Demək, o vaxt 2000 imza tələb olunurdu 2000-ci ildə. Ali məhkəmə getdi, orada Gülzar Rızayev səhv eləmir, Ali məsədiri. Demək, şikayət eləmişəm, məndə 8 dənə imzam çatmır. 2005 imza vermişəm, 1992 imza var, 8 imza çatmır. O yazıblar ki, hamısı 508 imza, nə yazır? Ekspert deyir ki, 508 imzanın bir şəxs tərəfindən atıldığı ehtimal olunur. Ehtimal olunur. Respublika prokurorluğu nümayəndəsi oturub hüquqşünas. Deyirəm ki, cənab hüquqşünas, ehtimal əsasında hüquqi qüvvəyə malik olan qərar qəbul etmək olar, deyir, yox. Deyirəm ki, Arzuxan, eşidirsiniz, ekspertə sual verirəm. Siz necə sübut elədiniz ki, bu imzanı bir nəfər atıb? Deyir, bir imzanın, ekspertin dediyini deyirəm, bir imzanın bir şəxs tərəfindən atıldığını sübut etmək üçün o ən azı 20 dənə imza atmalıdır. Ondan sonra biz eləyə bilirik. Siz bunu eləmişsiniz, deyir, yox. Bəli. Amma Gözəl xanım deyir ki, ətəyə mənim bilirsiniz də. Və mənə qeyd almadılar. Axırıncı proqnozlaşdırmadan söhbət edir. Bu son seçkilərdə namizədliyim 34 saylı Xətai 2-ci dairədən namizədliyimi verdim. Və yenə də ümidli idik də, çünki bu tezə yaranmışdı siyasi proseslərdə biraz nəsə bir. Ümid etdik ki, bu dəfə bəlkə bizim heç olmasa 10 nəfərimizi qeyd edirlər. Amma DAPPA-dan gətirilən Mixail Zabirini bizim dairədən elədilər namizəd. Aydındır da, nəticə aydın deyil. Mən də yazdım, atqaz elədim ki, nəticəsi qabaqcadan məlum olan seçkidə iştirak etməkdən imtina eləyirəm.
Belə bir bəyanatla çıxış elədim və namizədim geri götürdüm. Mən təşəkkür edirəm. Bax, belə bir şəkildə bu, nə varmalıyıq biz? Bəli, bu indi yeni mühit, yeni siyasi müstəvi, elə siyasi partiyaların da üzərinə bir məsuliyyət qoyur, yəni öz fəaliyyətində bir aktivlik nümayiş etdirməlidir və yəqin ki, sonraki dövrlərdə, gələcək daha doğrusu dövrlərdə o siz deyən məqamlar, neqativlər aradan qalxar. Mən sizə təşəkkür edirəm. Hoş geldiniz. Təşəkkür edirəm. Atalar deyir ki, ümid axırıncı ölür. Biz də ümid eləyirik. Amma həmişə mən demişəm, heç vaxtı pesimist olmaq lazım deyil. Hər hansı bir çətinlik düşəndə o problem haqqında düşünmək lazım deyil. Problemi həll haqqında düşünmək lazım. Biz də çalışaq siyasi partilərə problemi həll haqqında düşünək və ölkəmizin inkişafı üçün, proseslərin normalaşdırılması üçün imkanımız daxilində töhfəmizi verək. Bizim bari imkanlarımız təbii ki, yoxdur. Yəni biz təklif etmək, kömək etmək, təşəbbüs göstərmək. Etmişik, edirik və inşallah edəcəyik. Oldu, təşəkkür edirik. Təşəkkür, sağ olun. Sağ olun.